Heydər Əliyev fondu valideyn himayəsindən məhrum olan və Down sindromlu uşaqlar üçün növbəti əyləncə proqramı təşkil edib. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 94-cü il dönümü ərəfəsində keçirilən bu dəfəki tədbirdə Bakının 1, 2 və 3 saylı uşaq evlərində tərbiyə alan, eləcə də Down sindromlu şəxslərin reabilitasiya mərkəzində müalicə alan 200-dən çox uşaq iştirak edib. Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın iştirakı ilə təşkil olunan tədbirdə uşaqlar üçün müxtəlif müsabiqələr keçirilib, fərqlənən iştirakçılara hədiyyələr təqdim olunub. İncəsənət ustalarının çıxışları, uşaqlar üçün hazırlanmış şoular tədbirə qatılan az yaşlı və yeniyetmələrin marağına səbəb olub. Uşaqlar da bu tədbir üçün hazırladıqları proqramları təqdim ediblər. Belə ki, Down sindromlu uşaqların rəqs nömrəsi alqışlarla qarşılanıb. Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva tədbir iştirakçıları ilə birgə rəqs edib və onlarla xatirə şəkilləri çəkdirib. Şənliyin sonunda bütün uşaqlara Heydər Əliyev fondunun hədiyyələri təqdim olunub. Valideyn himayəsindən məhrum və xüsusi qayğıya ehtiyacı olan uşaqların ailə qayğısı ilə əhatə olunması və onların təlim tərbiyəsi, təhsili, asudə vaxtlarının səmərəli təşkili Heydər Əliyev fondunun əsas prioritet istiqamətlərindəndir. Bununla əlaqədar fond mütəmadi olaraq müxtəlif tədbirlər təşkil edir. Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva və fondun vitse-prezidenti Leyla Əliyeva uşaq evləri və internat məktəblərində olur, xüsusi qayğıya ehtiyacı olan uşaqlara baş çəkir, onların yüksək səviyyədə təhsil almalarında, asudə vaxtlarının səmərəli təşkilində, eləcə də gündəlik qayğılarının aradan qaldırılmasında yaxından iştirak edir.